Hər kəsə salam. Bu gün mən sizlərə 7-ci sinif ingilis dili bölmə 7, dərs 2-nin izahını verəcəm. Listen to no pain no gain. İşləməyən dişləməs. Getting ready for the task. Məzıya hazırlıq üçün. Do you like working? Sən işləməyi xoşlayırsan? What can hard work give us? Çox çalışmaq bizə nə verir? Are you hardworking? Sən çalışqansan? Yeni sözlərimizə baxaq. A vineyard məynəlik, üzüm bağı. To be upset narahat olmaq, məyus olmaq. A diamond. Diamond birliant e, almaz daş. E, treasure xəzinə. Necklace boyunbağı. Necklace Boyunbağı. Hard working brings çalışma, çox çalışmanın qolları gətirir. Nələr gətirir? Read and fill in the gaps with the appropriate verbs from the box in the correct tense form. Oxuyun və uyğun xanalara verilmiş feillərin düzgün zamanını yazın. Mən həm mətni tərcümə edəcəm, həm də uyğun olan sözləri e, uyğun variantlarda deyəcəm. There was an old farmer. Gənc bir fermer var idi. He always worked hard, but his sons didn't. Onu, o çox işləyirdi, ancaq onun oğlanları işləmirdi. The farmer wanted to teach his sons how to be good farmers. Farmer istədi ki, oğlanlarının necə yaxşı fermer olduğunu 3 3 oğluna necə yaxşı fermer olmağı öyrətmək istədi. Burada F variantı to teach uyğun olacaq. Axırda onu qeyd edəcəm. So he called them. He called them and said, "My dear sons, I want you to know that the richest great treasure buried in the vineyard. Beləliklə o oğlanlarını səslədi və dedi: "Mənim əziz oğlanlarım, mən istəyirəm ki sizə, istəyirəm bildirəm ki, e, Meynəliyin üzüm bağında böyük bir xəzinə var, bastırılıb. Promise me that you will look for it after my death. Mənə söz verin ki, mən öldükdən sonra onu axtarıb tapacaqsınız. As the sons promised they began looking for the treasure after their father died. Oğlanlar vəd verdikləri kimi, ataları öldükdən sonra xəzinəni axtarmağa başladılar. They worked very hard in a hot sun. Onlar isti günəş altında çox çalışdılar. In their minds they imagined boxes of gold coins, diamond necklaces and other things. Onların fikirlərinə görə, ki, qutularla qızıl pullar, almaz boyunbağlar və başqa əşyalar tapacaqlar. But they didn't find a single penny. Ancaq onlar bir sadə penny belə tapa bilmədilər. Penny pul vahididir. Eee, ona görə də tərcümə olunmur. They were very upset. Onlar çox məyus oldular. But when the grapes started e, to appear, when the vines, the grapes were the best in the neighborhood. Ancaq onların üzümləri başladılar, daha çox üzüm məhsul verməyə e, qonşula qonşulluqda ən yaxşı üzümlər oldu. And they sold them for a lot of money. Və onlar onu sataraq çoxlu pul qazandılar. Now they understood hard working brings them health and wealth. Beləliklə onlar başa düşdülər ki, e, deməli, çox çalışmaq onlara sağlamlıq və var-dövlət gətirir. Deməli, burada uyğun olacaq e, birinciyə birinci uyğun oldu F variantı. İkinciyə to teach olaraq yazılacaq. İkinciyə oldu. E, deməli, A variantı call və keçmiş zamanda called yazılacaq. Keçmiş zamanda veriləcək. Üçcüyə uyğun gəldi to know to p variantı olduğu kimi, yəni to-la da yazılacaq çünki want-dan sonra to olmalıdır. 4-cüyə uyğun gəldi. Begin sözünün C variantını, begin-in keçmiş zamanı began. 5-ciyə uyğun gəldi. Imagine C variantının imagine-it qaydalı fel olduğuna görə sonra ed artıraraq yazılacaq. 6-cıyə uyğun gəldi. to appear olduğu kimi də yazılacaq D variantındakı 7-ciyə uyğun gəldi. E variantı salt. Bu qayda da yazacaqsınız. 2 nömrəli çalışmaya baxırıq. Discuss the questions and give your comments on e, sualları müzakirə edin və onları cavablandırın. What was the father's aim? Atanın Məqsədi nə idi? Cav verə bilərik. Father's aim was to teach his sons a good farmer. Atanın məqsədi o idi ki, uşaqlarını, oğlanlarını yaxşı fermerliyi öyrətsin. What did the father mean by the great treasure? Ata e, böyük xəzinə dedikdə nəyi e, nəzərdə tuturdu? He meant his grapes o üzümlərini nəzərdə tuturdu. 3. What can hard work bring to people? E, çox çalışmaq insanlara nə gətirir? Cav cav verə bilərik ki, hard working brings them health and wealth. Çox çalışmaq onlara sağlamlıq və var-dövlət gətirir. Relative pronoun E, nisbi əvəzliklər we use relative pronouns to join sentences to nouns biz nisbi əvəzliklərdə isimləri cümlələr qurulmasında istifadə edirik who və zətin which və zətin işlədilməsi e, xatırladıram ki nisbi əvəzliklər barəsində geniş şəkildə mən YouTube kanalında izah vermişəm o bölmədən girib baxa bilərsiniz ancaq burada çalışmaları yazmaq üçün qısa olaraq məlumat verirəm Belə ki, who və that zət alternativ olaraq hər ikisinin yerində, yəni həm within, həm də who-nun yerində işlədilə bilər. Fərqi ondadır ki, who, e, deməli, canlı isimlərlə işlədilir, which isə cansızlara aiddir. Məsələn, e, a liar is a person who veya that tells a lie. Yalan danışan insan yalançı adlanır. Yalançı insan o kəsdir ki, yalan danışır. Burada person canlı isim olduğuna görə ondan sonra da feil işlədildiyinə görə who-nu işlədirik. Who yoxdursa zətnlə də əvəzləşdirə bilərik. Ancaq e, cansızlarda isə airplane is a machine which və ya that flies. E, Təyyarə elə bir e, maşındır ki, uça bilir. Burada maşın cansız isim olduğuna görə which which nə və ya zətnə əvəzləşdirmək olar. A person who və ya that always helps others is helpful. Şəxş, insan, şəxs və ya hətta ki hər zaman başqalarına kömək etməlidir. Köməksevər olmalıdır. Person canlı isim, özündən sonra isə fel gəlir, o zaman işlədilir who, who və ya that. Dictionary is a book which that gives us the meaning of the word. Lüğət elə bir kitabdır ki, biz onda sözlərin mənasını tapa bilərik. Burada book cansız isim olduğuna görə which və ya that-dan istifadə edə bilərik. İndi 3 nömrəli çalışmamız həmin bu qaydaya Əsasən də complex sentences with e, the pronoun and choose the correct word for from the box. Qutudakı sözlərdən istifadə edərək e, cümlələri əvəzliklərlə birlikdə tamamlayın. Baxırıq. 1-ci. MN baxırıq. MN canlı isim olduğuna görə who və ya that hansını istəsəniz yaza bilərsiniz. thinks about himself is dir özü haqqında fikirləşən insan deyə bilərik selfish. Khudbindir. Khudbindir desək, birinciyə oldu selfish. A person burada da person canlı isim olduğuna görə who və ya that hansını istəsəniz yaza bilərsiniz. Tells lies is liar. Eee yalan danışan insan yalançı adlanır. Burada da liar sözü uyğun gəldi. 3-cüdə a person yenə canlı isim olduğuna görə who və ya that hansını istəsəniz yaza bilərsiniz is willing to help and share work is e, cooperative e, cooperative demək başqalarının da işlərinə köməkli gedərək onlarla bölüşən insan ünsiyyətçidir. 3-cüyə uyğun gəldi cooperative. 4-cü e, ising sing cansız olduğuna görə which, that you can communicate with its internet. E, biz də inisiat qura bilərik. Elə bir şeydir ki, in, onun üzərindən inisiat qura bilərik. İnternet cansız isimdir. Which və zətlə işlədildi. 5-ci a person who və ya that yenə person canlı isim olduğuna görə who və ya that istifadə edirik tells the truth is e, honest burada isə honest sözü uyğun gələcək e, tərcümədə isə deyir ki həqiqəti danışan insan dürüst insandır olacaq honest sözü bura B 6-cıda men who və ya e, deməli zət works hard is diligent. Elə bir çox çalışan insan diligent, çalışqandır. 7-ci də eh men who or that tries to tell jokes is funny. Deməli, elə bir insandır ki, gülməli lətifələr danışır və gülməli insandır, yəni əyləncəli insandır. 8-ci də a person who does his work and study is responsible o çox işinə və öyrənməsinə məsuliyyətli yanaşan insan diqqətli yanaşan insan məsuliyyətlidir deməli uyğun gəldi 5-ciyə 5-ciyə uyğun gəldi honest sözü 5-ciyə 6-cıyə uyğun gəldi diligent çalışqan sözü 7-ciyə uyğun gəldi funny gülməli sözü 8-ciyə uyğun gəldi responsible məsuliyyətli sözü. 4 nömrəli çalışmada complete the sentences with your own ideas. Öz fikirlərinizlə cümlələri tamamlayın. Məsələn, I have a friend who is very clever at diligent. Mənim dostum var, hansı ki, çox ağıllı və çalışqandır. Var dostum var, hansı ki, ağlı, çox ağıllı və çalışqandır. A good student is someone e, yaxşı şagirddir. Ərdənə e, siz tamamlayasız. Everest is a mountain. Everest e, hündür dağdır. A good teacher is a person. Yaxşı e, müəllim odur ki, a map e, is a thing. Xarita elə bir şeydir ki, indi birincidən cavablandıraq, lap tutaq ki, misal üçün qeyd edək. A good student is someone. Yaxşı şagird odur ki, who study well. Çox yaxşı oxusun və həm də study a lot of knowledge, çoxlu biliklər öyrənsin deyə bilərik. İkincidə e, a good teacher is a person, yaxşı müəllim odur ki, who teach and care of about their children, their students. Yaxşı müəllim odur ki, e, deməli şagirdlərinin qayğısına qalıb öyrətsin. Üçüncü Everest is a mountain Everest Elə bir dağdır ki, cansız olduğuna görə which the highest peak in the world, dünyada ən hündür zirvədir. A map is a thing, e, xarita elə bir şeydir ki, cansız olduğuna görə which you learn about many countries. Sən oradan müxtəlif çoxlu ölkələr haqqında öyrənə bilərsən. Bu günlük dərsimiz bu qədər. Sağ olun. Növbəti dərslərdə görüşənədək.